Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə 202, 92, 170 marşrutlarından 100-150 metr məsafədə yola yaxın olan ərazidə, məktəbə, bağçaya, marşrutlara yaxın olan ərazidə 3 mərtəbəli, tam təmirli, əşyalı, gözəl bir həyət evinin satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə nəzərinizə çatdıracağam. Hörmətli izləyicilər, bax görürsünüz, gördüyünüz kimi bu evin demək, pudla idarə olunan darvazasıdır. Ayrıca əl qapısıdır. Bura yol hissəsidir gördüyünüz kimi. Daxil oluruq indi bax buradan evin həyətyanı sahəsinə. Həyətinə rahat bax bir ayrıca 2 dənə maşın daxil ola bilər. Ayrıca altında qarajı. Qarajı bax belə izolyasiya olunub. Arxasında da belə artıq əşyalar yığmaq üçün ev sahibi orada belə bir şərait yaradıb. Gördüyünüz kimi hörmətli izləyicilər, evdə təmir vəziyyətdədir. Tam içi dolu əşyalı satılır. Hər şey evin içində qalır. Bunu da nəzərdə çatdırım. Keçən indi birinci evin içi ilə tanış olaq. Buradan daxil oluruq evin giriş hissəsinə. Döşəmələri istipol. Gördüyünüz kimi hörmətli izləyicilər. İstipol. Bax bu evdə nə varsa hamısı evin içində qalır. Solda mətbəxdir. Bu hissəsi sanuzel hissəsidir. Yayda zətdə oturmaq üçün əlverişlidir. Yəni qonaqların gəlib getmək üçün ən bax belə bir dost tanışın gəlib burada aşağıda rahat oturub istirahət eləmək üçün belə əlverişlidir. Burada bir dənə bax belə bir otaqdır aşağıda. Gördüyünüz kimi, bax burada nə varsa hamısının ev içində qalır. Özü də bahalı, yəni nəzərinizə çatdırım, dəyərli mebellərdir. Bunu da nəzərinizə çatdırım, hörmətli izləyicilər. Qapıları ağ qapılardan istifadə olunub, açıq aboylardan istifadə olunub, yer istipoldur, döşəməsi görürsünüz, qranit mərmərdən yığılıb. Hamam da genişli, ürək açanlı, yuxarılar asma tavandan yığılıb. Qoşaq, görürsən ara kəsmələr də qoşadır, gördüyünüz kimi hörmətli izləyicilər. Qalxaq indi evin yuxarı hissələrlə tanış olaq. Qalxırıq buradan yuxarı. Qalxan kimi. Bura balkon hissəsidir. Həyətyanı sahəsini bir dənə bax buradan belə ətraflı çəkirəm. Genişliyi göz qabağındadır. Yəni 2 dənə rahat həyətinə maşın daxil ola bilər. Hətta bir də qarajı var. Daxil oluruq evin əsas hissəsinə. Bu hissəsi də gördüyünüz kimi dəhlizli, ev tam təmir vəziyyətdədir. Bütün mebellər evin içində qalır, pləkanları zövqlə yığılıb. Gördüyünüz kimi də evin təmiri ideal vəziyyətdə təmir olunub. Bu hissəsi qonaq otağıdır. Zalı hardasa 4 metrdən 9 metr, 10 metrə yaxındır hardasa. Bax burada mebellər nə varsa hamısı evin içində qalır. Yeri də gözəl yerdir. Sənədi bələdiyyə arxivli sənəddir. Ara mərtəbələr monolitdir. Bax bu evin bu hissəsi də, döşəmə hissəsi də monolitdir. Ara kəsməsi də monolitdir. Keçirik buradan. Bu hissəsi sanuzeldir. Yuxarılar asma tavandan yığılıb. Döşəməsi istipoldur. Gördüyünüz kimi hörmətli izləyicilər, təmir də super vəziyyətdə. Buradan da mətbəxə keçirik. Mətbəx də geniş, ürək açan, hardasa 3,80-in 6 metrə yaxındır. Bunu da nəzərdə çatdırım. Genişli, ürək açandır. Gördüyünüz kimi, bax nə varsa evin içində qalır. Bütün mebellər, nə bilim, xaladenlidir, televizordur, kondisionerlər, 2 dənə kondisioner. Yəni evin nə varsa evin içində qalır. Keçirik. Bunlar hamısı evin içində qalır, nə varsa. Qalxaq ikinci mərtəbəyə, üçüncü mərtəbəyə. Buradan qalxırıq yuxarı. Zəkanlar da gördüyünüz kimi zövqlə yığılır. Qalxan kimi sağ tərəfdə balkona çıxışdır. Yuxarıda da 3 dənə otaqdır. Təmirdə geniş otaqlı otaqlardır özdə. Burada geniş bir, hardasa 4-ün 5-ə bir yataq otağıdır. Bax, mebellər hamısı evin içində qalır. Özü bahalı mebellərdir. Bunu da nəzərinizə çatdırım, hörmətli izləyicilər. Üzbəüz burada sanuzeldir. Sağda, burada yenə geniş bir 4-ün hardasa 6-ya 24 kvadratlıq bir yataq otağıdır. Və mebellərdə, yəni balaca, yəni ucuz mebellər də bunu nəzərinizə çatdırım hörmətli izləyicilər. Bax buradan belə çəkirəm. Ev içi dolu əşyalıdır. Ev sahibi bir dənə paltarı ilə qab-qaşığını götürüb çıxır evdən. Sonda burada bir də yenə bir 4-ün 5-ə 20 kvadratlıq bir yataq otağıdır. Buradan belə də belə çəkirəm. Mebellərə rahat baxın. Yəni sağlam vəziyyətdə təzə mebellərdir. Buradan da bax keçirik. Balkon hissəyə. Balkonun da görs buranın da təmir qaydasındadır. 3 mərtəbədir birbaşa. Balkon da təmir vəziyyətdə. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb. Kodları götürmək yaddan çıxmasın hörmətli izləyicilər. Sənədi yenə qeyd edirəm, bələdiyyədir. Arxivli sənəddir, kupçaya gedən sənəddir. Ev kamera ilə qorunur. Bunu da nəzərinizə çatdırın, mövcuddur kameraları. Evin qiyməti 265 min start qiymətdir. İçi dolu əşyalı, tam əşyalı satılır. Yeri qəşəng yerdir. Marşruta, marketlərə, məktəbə yaxın ərazidə yerləşir. Bunu da nəzərinizə çatdırıram. 3 dənə marşrut yaxınlığından keçir. 265 min start qiymət, real alıcı olsa endirim olmağına birbaşa sahibinə görüşəcəksiniz. Son sözü hörmətli izləyicilər, ev sahibi deyəcək. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Amin.